Kanal izləyiciləri, bugün sizi Xırdalanda mərkəzdə Sultan Şahlıq Sarayı yanında 5 mərtəbəli binanın ikinci mərtəbəsində qanunsuz otaqlı mənzillə tanış edirik. Dəhlizindən başladıq çəkilişə, keçirəm sol tərəfdən. Belə bir yataq otağı var, birinci yataq otağı. Dəhliz sistemidir. İkinci yataq otağıdır. Görsənir. Sanitar qovşağı və hamamı ayrı-ayrılıqdadır, görsəndi. Bu da mətbəxidir. Mətbəxini də gördünüz. Bu da qonaq otağını göstərir, qonaq otağında. Evimiz orta təmirlidir. Evimiz orta təmirlidir, gördüyünüz kimi. 5 mərtəbəli binanın ikinci mərtəbəsində qanuni 3 otaqlı mənzildir. Orta təmirli mənzildir. Kupçası var, ipoteka yararlıdır. Sizin əmlak satışda buyurun bizə müraciət edin. Kanalımıza vaxtınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.